Əziz dostlar, hamını Mahmudlardan salamlayıram. 4 may 2025-ci il. Bugün gəlmişik dəniz kənarına. Biraz dəniz kənarında oturub günəş şüaları almaq. Düzdür, sezonu hələ açmamışıq. Dənizdə çimməmişik. Amma dəniz kənarında oturub çay içmək, istirahat etmək, günəş şüaları üçün gözəl havadır. Temperatur hardasa 23-24 dərəcə. Güneş hal-hazırda çox çıxmayıb. Çünki baxın, qara buludlar gəlir, deyəsən yağış yağacaq. Olsun, 1-2 saat otura bilərik təmiz hava almaq üçün. Bu ərazilər biz yaşadığımız yerdir. Bizim yaşadığımız bina bu sahiliyə, dənizin bu hissəsinə 200 metre məsafədir. Ayaqla çox yaxındayıq, dənizə 5 dəqiqə məsafə və bura bizim çimərlikdir. Normal qumu var. Girişlərdə ola bilsin daşlar filan olur. Biz əsasən çimərlik sezonunda sol tərəfə doğru Qarqıcaq çimərliklərinə üstünlük veririk. Çünki ilk gəldiyimizdə orada yaşamışdıq, ora alışmışdıq. Əlbəttə ki, orada çimərliklər daha qumludur və girişləri daha yaxşıdır. Mən inanıram ki, Mahmudlarda da bu daşlıq ərazilərə əl gəzdiriləcək. Bu daşlar da təbii bir daşlar olduğuna görə onları hərə öz başına görə, öz kafasına görə qıra bilməz. Onların da bir müəyyən funksiyaları var. Yüksək dalğaların qarşısını alırlar. Amma bəzi otellər məsələn öz ərazilərinin bir hissəsini qəşəng təmizləyirlər. Girişi daşdan təmizləyirlər, qumu təmizləyirlər. İnşallah ümumi əl gəzdirirlər və Mahmudlarda gözəl çimərliklər düzəldilər. Orada Alanya qalasıdır. Saat da hardasa 2. Binalar da baxın get-gedə hazır olur. Bura isə kafedir. Kafe bugün bağlıdır. Sahil kafeleri. Digəri isə açıqdır, baxın çalışır. Adamlar çoxdur. İnsanlar əlbəttə ki sezonu açıblar. Hətta deyərdim bir neçə vaxtı açıblar. Dənizə rahat girirlər. Aprel ayından etibarən çimirlər. Baxın, burada da çimənlər var. Hal-hazırda uzanıblar. Günəş şüaları alırlar. Hər kəsin burada evi ola bilər. Şəxsi ev ala bilərsiniz. Gəlib belə gözəl vaxt keçirdə bilərsiniz. Azərbaycan vətəndaşları Türkiyədə 3 ay rahat qala bilir. Amma son zamanlar Azərbaycan vətəndaşlarına kiradan oturma izinləri də artıq verilir. Bu sadəcə Ukrayna vətəndaşlarına verilirdi savaşdan dolayı. Savaşa görə Ukrayna vətəndaşlarından başqa heç bir ölkə vətəndaşlarına iqamət izni verilmirdi. Amma artıq deyəsən Azərbaycan vətəndaşları açıq məhəllələrdə, iqaməti açıq məhəllələrdə ev kiralayaraq oturma izni ala bilirlər. Belə artıq bir neçə nəfərlə rastlaşmışıq. Dəniz bugün gözəldir, dalğa azdır. Qəşəng vaxt keçirtmək olar, təmiz hava qəbul eləmək olar. Bəli, siz də Mahmudlarda ev ala bilərsiniz, mənzil sahibi ola bilərsiniz. İlin istənilən fəslində gəlib burada istirahət edə bilərsiniz. Qış elə də soyuq olmur bizdə. Qar demək olar ki olmur. Və yay isə əlbəttə ki apreldən başlayaraq ta ki noyabra qədər isti havalar müşahidə olunur. İndi quma doğru gedəcəm, dənizə doğru qumu da göstərəcəm sizə. Biraz hal-hazırda yüksəkdə dayanmışam, indi aşağı enəcəm. Baxın, qum belədir. Əlbəttə daha gözəl ola bilər. İnşallah gün o gün olsun buralara bəmbəyaz qumlar gətirilsin. Maldivlərdəki kimi və digər yerlərdəki kimi. Bu da bizim həsirimizdir. Bunun da öz yeri var. Evdən çay, içkilər gətirirsən. Oturub istirahət edirsən. Əlbəttə həmişə restoranlar, kafelər maraqlı gəlmir artıq. Bəzən belə də etmək insanı rahatlayır, xoş təsir bağışlayır. Orada da balıqçılar öz işlərini görürlər, balıq tuturlar.
İndi suya doğru yaxınlaşaq. Dənizdə Mahmudlarda dalğa həmişə biraz çox olur. Biraz çox olur, amma bugün sakitdir. Mahmudların dənizlərində istirahət etmək istəsəniz, bu daşlardan qorunmaq üçün ayağınıza mütləq kauçukdan, rezindən olan ayaqqabılar alın, geyim alın ki, uşaqlarınıza da, özünüzə də. Çünki bəzi hallarda onlar problem yarada bilir. Belə hörmətli dostlar, Alanya'da adi bazar günlərindən biri. Bu günümüzdə belə keçirdirik. Hamıya xoş günlər, gözəl günlər və xoş istirahətlər arzulayıram. Sağ olun, var olun. Gələn videolarda görüşənədək.